Şuşaya ilk turist səfəri 2 günlük nəzərdə tutulub. Mədəniyyət paytaxtına turist kimi gələnlərin sayı isə 40 nəfər idi. Tura qatılanlar ilk olaraq şəhər mərkəzindəki güllələnmiş abidələri ziyaret etdilər. Şuşaya ilk turistik səfərimizdir. Gözəl və həqiqətən də tam maraqlı şəkildə gedir. Biz bugün qürurla buradayıq ki, bizim əskərlərimiz, hərbiçilərimiz Şuşanı azad edib və millət bugün burada azad formada gəzir. Yeri turistler 2 gün ərzində Cıdır düzündə, Molla Pənah Vaqifi Muzey Məqbərə kompleksində, Bülbülün ev muzeyində, Şuşanın tarixi məhəllə və məscidlərində olacaqlar. Şuşanın işğaldan azad olunmasından sonra mədəniyyət paytaxtına gələn yerli turistler Şuşada işğal dövründə dağıdılmış abidələr, eləcə də işğaldan sonra həyata keçirilən bərpa quruculuq işləri ilə tanış oldular. Bundan başqa qonaqlar Şuşa qalasında gəzirlər. Hisslərimiz qürur vericidir, hansı ki düşünəndə ki burada əcdadlarımız qalıb, həmin zonaya biz gəlmişik, 30 il həsrətində olduğumuz əraziyə. Əlbəttə ki, qürur vericidir. Biləndə ki, biz Şuşaya gedirik, əlbəttə ki, bunun fonunda bir sevinç ruhu gəldi üzümüzə. Bugün buradayıq, Şuşadayıq, bugün sevincliyik, xoşbəxtik. Şuşa da mən əminəm ki, xoşbəxtdir. Çünki öz canından, öz qanından olan insanlarla, öz torpağından, öz xəmirindən olan insanlarla nəfəs-nəfəsədir, ruh-ruhadır. Qeyd edək ki, Şuşaya turist səfərləri 2 və 3 günlük olmaqla həftədə bir dəfə həyata keçirilir. Növbəti mərhələdə isə turların sayının tələbə əsasən artırılması da planlaşdırılır. Şuşa turunda iştirak etmək istəyənlər isə turizm şirkətlərinə müraciət edə bilərlər. Rauf Məmmədov, Elşad Heydarov, Rüstəm Mikayılzadə, Vüsal Qaraca, ASTV Xəbər.